Salam, Azərbaycan dilində xəbərlər proqramı Muhammed 20.00 olan buraxılış efirdədir. Studiyada Emin Əliyevdir. Artıq bir saatdır Milli Hərəkat Rustaveli prospektində növbəti aksiyanı keçirir. Tələblər dəyişməz olaraq qalır. Tələblərə Mikhail Saakashvili'nin mülki klinikaya köçürülməsi, daha sonra onun sərbəst buraxılması və növbədən kənar seçkilərin təyin olunması daxildir. Dövlət müfəttişliyi xidmətinin nümayəndəsi Mikhail Saakashvili'nin ifadəsini almaq üçün 18 saylı tibb müəssisəsinə gedib. İstintaqın obyekti ex-prezidentə qarşı qeyri-insan rəftarlarla bağlı iddia edilən faktdır. Mikhail Saakashvili'yə qarşı qeyri-insan rəftar olunubmu? Bununla əlaqədar Dövlət müfəttişliyi xidməti istintaq başlayıb. Qurum qısa müddət ərzində bütün zəruri istintaq və prosessual hərəkətləri həyata keçirəcək. Bununla birlikdə Saakashvili və vəkilləri ilə əməkdaşlıq edəcəklər. Saakashvili'yə qarşı mümkün qeyri-insani rəftarla bağlı Gürcistan Cinayət Məcəlləsinin 144-cü maddəsinin 2-ci hissəsinin A, B, Y və Z alt bəndləri nəzərdə tutulmuş cinayət motivləri ilə istintaq başlanılıb. Mikhail Saakashvili'nin vəkilləri onun təhlükəsizliyindən və mülki klinikaya köçürülməsinin zəruriliyindən danışır. Vəkillər səhər saatlarında sabiq prezidenti ziyarət ediblər. Onların iddialarına görə Qıldaninin 18 saylı tibb müəssisəsi Saakashvili'yə lazım olan tədqiqatlarla bağlı konsiliumun tələblərinə cavab vermir. Tibb sahəsinin nümayəndələri hökumət administrasiyası qarşısında aksiya keçirirlər. Onlar Mikhail Saakashvili'nin mülki klinikaya köçürülməsini tələb edirlər. Onların sözlərinə görə məhbus 40 gündür aclıq aksiyası keçirir və penitensiar xidmətin tibb müəssisəsi onun sağlamlıq vəziyyətinə uyğun gəlmir. Onların baş nazirin adına ərizə təqdim etməyi planlaşdırırlar. Xalq müdafiəçisi bildirir ki, Qıldaninin 18 saylı tibb müəssisəsi konsulumun rekomendasiyalarına cavab vermir və Saakashvili'nin yerləşdirilməsi dövlətin insan ləyaqətinə hörmət etmək öhdəliyini açıq şəkildə pozur. Nino Lomcaryanın sözlərinə görə görüş zamanı Mikhail Saakashvili ona bildirib ki, 18 saylı müəssisəyə köçürülməsi barədə məlumata sahib olmayıb, çünki ona mülki klinikaya aparılacağını bildiriblər və o da bununla razılaşıb. Ombudsmanın sözlərinə görə Mikhail Saakashvili'nin yerləşdirildiyi və insan hüquqlarının çobuq şəkildə pozan mühitə yetirilməliblər. Konkret olaraq isə 18 saylı müəssisədəki məhbuslar tərəfindən Mikhail Saakashvili'yə yönəlik təhqir və hədəyici ifadələr səslənilib ki, bu da açıq-aşkar psixoloji təzyiqdir. Amerika Birləşmiş Ştatları Mikhail Saakashvili'nin həbsi və səhhətini fəal şəkildə izləyir. Bu barədə Amerika Birləşmiş Ştatlarının Gürcistandakı səfiri Kelly Degnan jurnalistlərə bildirib. Degnanın sözlərinə görə indi Saakashvili'nin psixi sağlamlığı və fiziki rifahı ilə bağlı prioritetlərə diqqət yetirmək lazımdır. Biz hələ də onun səhhətindən dolayı narahatıq. Həkimlər qrupunun onun ciddi risk altında olması və təcili müalicəyə ehtiyac duyulması ilə bağlı qiymətləndirilməsindən, eləcə də Ombudsmanın 18-ci Qıldani həbsxanasının xəstəxanasının kifayət etmədiyini barədə bugünkü bəyanatından sonra biz hökuməti Saakashvili'nin təcili tibb yardımla və ona lazım olan tam tibbi avadanlıqla təmin olunmasını təmin etməyinə çağırırıq, deyə Kelly Degnan bildirir. Müxalifət liderləri Amerika Birləşmiş Ştatları səfiri ilə görüşdə Mikhail Saakashvili məsələsini və ölkədəki vəziyyəti müzakirə ediblər. Müzakirələrdə dövlət katibinin müavininin köməkçisi Erika Olson da iştirak edib. Milli Hərəkat və digər müxalifət partiyaları ilə ayrı-ayrılıqda görüş keçirilib. Amerika səfirinin iqamətgahında 3-cü sektorla da ölkədəki siyasi proseslə bağlı müzakirə aparılıb. Müzakirələr zamanı əsas diqqət Mikhail Saakashvili məsələsinə və məhkəmədəki vəziyyətə yönəlib. Qeyri-hökumət təşkilatlarının nümayəndələri məhkəmə klan idarəçiliyinə diqqət ayırdıqlarını bildiriblər. Xalq müdafiəçisinin müavini Georgi Burjanazi bildirib ki, Saakashvili'nin mülki klinikaya dərhal köçürülməsi zəruridir. O mülki klinikada zəruri tibb yardım görəcək və onun təhlükəsizliyi təmin olunacaq. İrakli Kobaxidzenin sözlərinə görə radikal qruplar Elina Xoştaryanın zəhərlənmə ssenarisini müzakirə edirlər. Gürcü Arzusunun sədri bildirir ki, istənilən cinayət cəhdi ciddi şəkildə cəzalandırılacaq. Kobaxidze Mikhail Saakashvili məsələsinə də münasibət bildirir və onun törətdiyi cinayətlərə görə cəzasının sona dək çəkəcəyini qeyd edir. Şəxsən Elina Xoştarya Kobaxidzenin sözlərinə görə inanmır. Onun sözlərinə görə bu absurd bəyanatda Gürcü Arzusu diqqəti əsas məsələlərdən yayındırmağa çalışır. Bundan başqa Xoştaryanın sözlərinə görə hakim komandanın istəyi müxalifət üzvləri arasında qarşıdurma yaratmaqdır.
farmasevt bazarında qiymətlərin tənzimlənməsi ilə bağlı görüşlər keçirilir. Baş nazir bu barədə Milli Rəqabət Agentliyinin sədri ilə danışıb. Baş nazirin də qeyd etdiyi kimi dərmanların qiymətləri əhalini çox narahat edir və cəmiyyətdə suallar var. Buna görə də məsələləri öyrənmək lazımdır və proses mümkün qədər şəffaf olmalıdır. Bu məqsədlə hər hansı bir sualın cavabsız qalmaması üçün sektor nümayəndələri ilə fəal görüşlər və sıx dialoqlara start veriləcək. Milli Rəqabət Agentliyinin sədrinin də qeyd etdiyi kimi əczacılıq bazarının aralıq hesabatında farmasevt bazarında daha böyük rəqabət və istehsalçılıq üçün dərman vasitələrinə daha geniş alçatanlığı nəzərdə tutulan tövsiyələr təqdim olunub. Gürcüstan Prezidenti Kiprə ilk dövlət səfərini edib. Salom Zorabişvili Nikosoya'da Kipr Respublikasının yüksək vəzifəli şəxsləri ilə görüşəcək. Prezidentin rəsmi qarşılanma mərasimi Prezident Sarayında keçiriləcək. Prezidentlərin təkbətək və geniş tərkibdə görüşləri planlaşır. Bundan sonra birinci şəxslər mətbuat qarşısında birgə bəyanatlarla çıxış edəcəklər. Gürcüstan Prezidenti Kipr Nümayəndələr Palatasının Prezidenti və bu ölkənin baş episkopu ilə də görüşəcək. Koronavirusa 6021 yeni yoluxma halı və vəfat etmiş 75 nəfər epidemioloji vəziyyət gün keçdikcə ağırlaşır. İmmunlaşdırma Şurasının qərarına əsasən ikinci dozadan 6 ay keçdikdən sonra yaşı 18-i keçmiş istənilən şəxs sabahdan booster dozasını vurdura bilər. Bununla yanaşı 12 yaşdan 15 yaşa dək olan yeni yetmələrdə də dəyişiklik şamil olunub. Onlara peyvəndlənmək üçün bir tək valideyn razılığı lazımdır. İmmunlaşdırma Şurasının qəbul etdiyi daha bir dəyişiklik isə yaşı 60-dan yuxarı insanlara şamil olunacaq. Onlar ikinci dozadan 3 ay keçdikdən sonra booster dozanı vurdura bilərlər. Bu sizə bugünlük çatdıracağım son xəbər idi. Sağ olun, salamat qalın.